Uşaqlarda ürəkdə olan dəliklər necə aşkarlanır? Müayinəsində hansı üsullardan istifadə olunur? Dəliklər öz-özünə bağlana bilərmi? Nə zaman əməliyyat vacibdir? Dəliyin ölçüsünə, yerləşmə yerinə görə, exokardiografik müayinə ilə qapaqlarda bir problem verib-vermədiyinə, boşluqlarda yükləmə yaradıb-yaratmadığına görə hər xəstəyə özəl yanaşma, özəl zamanlama və müalicə taktikası fərqli seçilir. EG Hospitalın uşaq kardioloqu Dr. Aysel Məsimova danışacaq. Hər vaxtınız xeyirli olsun. Bugün səhhətimizdən danışacağıq. Verilişə EG Hospitalın Reproduktiv Təbabət Mərkəzinin baş sponsorluğu ilə baxırsınız və qonağımız EG Hospitalın uşaq kardioloqu Dr. Aysel Məsimovadır. Aysel xanım, xoş gördük. Xoş gördük. Bugün biz danışacağıq ürəkdə olan dəliklər, uşaqlarda ürəkdə olan dəliklər. Ümumiyyətlə, ürəkdə olan dəliklər nə deməkdir və nədir? Təşəkkür edirəm dəvətiniz üçün. Ürəkdə olan dəliklərdən danışarkən ilk öncə aydın olsun deyə bu dəliklərin harada yerləşdiyini göstərmək istəyirəm. Ürəyimiz iki qulaqçıq, iki mədəcik olmaqla toplam 4 boşluqdan ibarətdir. Bu boşluqlarda sol tərəfdə təmiz qan, sağ tərəfdə isə kirli qan, yəni oksigeni daha az olan qan dövr eləyir. Və bu qanın, bu iki sistemin kirli qanla təmiz qanın bir-birinə qarışmasını əngəlləyən boşluqlar arasında divarlar vardır. Bu divarlarda yaranan dəliklər tibbi adla mədəciklər arasındakı dəliklərə, mədəcik arası çəpər defektləri, qulaqçıqlar arası çəpərdəki dəliklərə isə qulaqçıq arası çəpər defektləri adlandırırıq. Bir də ürəyimizin iki ana damarı arasında kiçik bir axacaq vardır ki, bu da dəlik hesabı olunur. Bunlara da patent ductus arteriosus deyirik. Normada ana bətnində 4-cü həftəliyindən 9-cu həftəliyə qədər ürəyimizin 4 boşluğa ayrılması gedir. 9-cu həftə tamamlandığında ürəyimizin septasiyası, yəni boşluqlara bölünməsi tamamlanmış olur. Əgər bu dövrdə ürəyin bir şəkildə hər hansı bir faktorlardan təsirlənmə nəticəsində dəlik ortaya çıxırsa, bunlar qüsur hesab olunur. Bu faktorlar 90% multifaktorial, yəni çox səbəbli ola bilir. Bunların çoxunu da bilə bilmərik. 10% isə genetik, yəni xromosom anomaliyalarına bağlı və sporadik, yəni təsadüfən ola bilər. Ürək dəlikləri anadan gəlmə qüsurdumu, yoxsa sonradan yarana bilir? Uşaqlarda görülən ürək dəlikləri anadan gəlmə ürək qüsurlarıdır. İrəli yaş dövründə isə keçirilmiş infarktlar nəticəsində infeksion səbəblərdən və yaxud döş qəfəsinin travmalarına ikincili olaraq ürəkdə dəliklər yarana bilər. Ümumiyyətlə, uşağın ürəyində dəlik var və yaxud yoxdur, onu necə öyrənmək olar? Artıq sadəcə doğulduqdan sonra deyil, yəni transtorasik exokardiografiya dediyimiz uşaqlara döş qəfəsi üzərindən baxdığımız müayinə ilə deyil, hətta ana bətnindən də, yəni fetal exokardiografiya müayinəsi ilə də anadan gəlmə ürək qüsurlarını aşkarlamaq mümkündür. Burada dəliyin böyüklüyündən, yerləşmə yerindən asılı olaraq ciddi və yaxud yüngül dəliklər ola bilər. Bu dəlikləri doğumdan öncə aşkarlamağın, yəni prenatal diaqnoz qoyulmasının faydası ondan ibarətdir ki, doğulduqdan sonra sürprizlərlə qarşılaşmayaq və doğum sonrası bu uşaqlara düzgün bir yol seçilməlidir. Belə ki, bunlar doğulduqdan sonra ürək çatışmazlığı ilə həmin qarşılaşa bilərik. Buna görə də bu uşaqların hamiləlik dövründə bir ginekoloqun nəzarətində qalması, doğuşdan sonra yeni doğulmuş reanimasiyasında neonatoloqun nəzarətində olması, uşaq kardiologiyası və ürək damar cərrahiyyəsi olan bir mərkəzdə doğumları və təqibləri çox önəmlidir. Doktor, deyək ki, hamilə vaxtı baxılmayıb. Bəs doğulduqdan sonra analar nədən şübhələnə bilər ki, uşağın ürəyində dəlik var? El arasında 40-lı uşaq anlayışı var ki, bu dövr ana bətnindən çıxdıqdan sonra xarici mühitə keçid dövrü sayılır və haqlı olaraq valideynlər, analar, nənələr bu dövrdə uşaqlara xüsusi diqqət yetirirlər. Tibbdə də bizim üçün bu önəmli dövr, yeni doğulmuş dövr həyatın ilk 28 günü hesab olunur. Bu dövrdə hemodinamik fərqliliklər olduğuna görə, yəni ana bətnindəki qan dövranı, funksional açıqlıqlar davam elədiyinə görə, anadan gəlmə ürək qüsurlarının diaqnostikası bizim üçün də çətinlikləri olan bir dövrdür. Çünki ürək qüsuru bu dövrdə ürəyin anatomiyası pozulduğuna görə fərqlilik göstərə bilir. Ona görə də rutin fizik müayinədə ürək qüsurun aşkarlanması mümkün olmaya bilər. Uşaq doğular, müayinəsi normal olar, ürəkdə küy belə eşidilməz və uşaq evə yazılar. Evə yazıldıqdan sonra bir neçə gün ərzində
İlk sutkalarda biruzə verməyən bəzi əlamətləri valideynlər görə bilərlər. Bunlarda diqqətli olmalarını məsləhət görürük. Əgər evə getdikdən sonra yeni doğulmuşun zəif əmməsini, yəni xüsusən də 20 dəqiqədən uzun qidalama müddətini davam eləməsini, az yüngül hərəkətlər zamanı uşaqda yorulma əlamətlərini, döş qəfəsində çəkilmələr, burun qanatlarında qalxıb enmələr, göyərmələr, tərləmələr hiss eləyərlərsə, bunlar ürəkdə dəliklərin əlamətləri ola bilər. Doktor, yeni doğulmuş dövrdə uşaqlarda ən çox hansı dəliklərə rast gəlinir? Hər 100 canlı doğumdan birində anadan gəlmə ürək qüsuruna rast gəlinir. Bu, yetəri qədər ciddi bir statistik rəqəmdir. Hələ buraya yarımçıq doğulmuş uşaqlardakı funksional açıqlıqlar aid edilməmişdir. Əlbəttə ki, biz həkimlərin də, valideynlərin də istədiyi odur ki, 37 həftənin üzəri 2 kilo yarımdan artıq çəkili uşaqlar dünyaya gəlsin. Biz bunlara vaxtında doğulmuş uşaqlar deyirik. Ancaq təəssüf ki, bu həftəsini tamamlamadan yarımçıq doğulmuş olaraq dünyaya gələn uşaqlar var. Bunları da işin içinə qatarsaq, deyə bilərik ki, yeni doğulmuş dövrdə məhz pedalar, yəni patent ductus arteriosus dediyimiz qüsurlar daha çox rast gəlinir. Ona görə də ilk öncə ürək dəliklərindən, pedalardan bəhs etmək istəyirəm. Normada ana bətnində uşaqların ağciyərləri qapalı olduğu üçün iki əsas ana damar, ağciyər arteriyası və aorta dediyimiz şah damar arasında bir körpü damara, axacağa ehtiyacları olur. Bu axacağın doğumdan 72 saat sonra qapanması lazımdır. Qapanmayıb patoloji şəkildə davam etməsi artıq patent ductus arteriosus adlandırdığımız bir dəlik hesab olunur. Bu dəliklər yarımçıq doğulmuş uşaqların böyük əksəriyyətində açıq olur. Ona görə ki, peydanın qapanma faktorları ilk tənəffüsün başlanması və arterial oksigen təzyiqinin qalxmasıdır. Yarımçıq doğulmuşlarda isə peydanın əsas səbəbləri arasında hipoksiya və immaturitə, yəni yetişməməzlik rol oynayır. Yarımçıq doğulmuş uşaqlarda hemodinamik olaraq əhəmiyyətli pedallar doğum çəkisi 1 kilodan aşağı olan uşaqların 42%-ində, 1 kilo ilə kilo yarım olan uşaqların 21%-ində, kilo yarımdan yuxarı çəkili uşaqların isə sadəcə 7%-ində aşkar olunur. Bu da göstərir ki, uşaq nə qədər az çəkili, yarımçıq doğulmuş olarsa, onlarda pedanın açıq qalması daha yüksəkdir. Klinik əlamətlər duktusun ölçüsünə və soldan sağa olan axının miqdarına görə fərqlilik göstərə bilər. Kiçik pedalar uşaqlarda heç bir əlamət verməzkən, böyük pedalar bradikardiyanın müşahidə olunan apnoya tutmaları, yəni tənəffüsü müvəqqəti dayanma epizodları ilə və ağciyərlərin yüklənməsi bu uşaqların süni tənəffüs aparatından asılı qalmasına gətirib çıxara bilər. Deyirsiniz, bu xəstəliklərdə ağırlaşmalar olur və o ağırlaşmalar zamanı hansı müalicələr, hansı müalicə metodları aparılmalıdır? Yarımçıq doğulmuş uşaqlarda pedanın klinik əlamətlərində olduğu kimi müalicələri də vaxtında doğulmuş uşaqlardan fərqlənirlər. Belə ki, yarımçıq doğulmuş uşaqlarda əsas problemlərdən biri də ağciyər toxumasının yetişməməzliyidir. Ona görə də bunlarda klinik vəziyyətin pisləşməsi mövcud olan ağciyər probleminin düzəlməməsindən, yoxsa pedanın genişliyindən asılı olub-olmadığını exokardiografik müayinə ilə ayırt edirik. Yəni, bu ayrıcı diaqnozu exo müayinəsi ilə qoyuruq. Exokardiografik dəyərləndirmə ilə pedanın qapatma kriteriyalarına uyğun olub-olmadığını doğru zamanda doğru uşağa müalicə başlamaq qərarını verməyi müəyyənləşdiririk. İlkin olaraq, bu az çəkili küvez reanimasiya ehtiyacı olan uşaqlara medikamentöz müalicə başlayırıq. Dərman müalicəsinin effektiv olmadığı simptomatik uşaqlarda isə cərrahi liqasiya məsləhət görürük. Xüsusən də süni tənəffüs aparatına bağlı qalan uşaqlara cərrahi qapatma mütləqdir. Bu uşaqlarda cərrahi qapatma olmazsa, bronxopulmonar displaziya dediyimiz xroniki ağciyər xəstəliyi, ağciyərin qanaması və NEC, yəni bağırsaq problemi kimi fəsadlara yol aça bilər. Vaxtında doğulmuş uşaqlarda isə peydanın tipik küyü, sol ürək boşluqlarında yüklənmə və ürək çatışmazlığı əlamətləri varsa, hansı yaşda aşkar olunubsa, o yaşda da pedalar qapadılmalıdır. Doktor, ürək dəlikləri təhlükəli hesab edilirmi? Ümumiyyətlə, necə müalicə olunur? Cərrahi və yaxud dərman vasitəsilə? Tibbdə bizim atasözü kimi bir sözümüz vardır. Xəstəlik yoxdur, xəstə vardır. Xəstəliyin ümumi adı ürəkdə dəlik ola bilər. Ancaq bu dəliklər, yəni xəstələrin də öz aralarında danışdığı kimi, mənim də uşağımda var idi, bir yaşında qapandı, qonşunun qohumun da uşağında var idi, əməliyyat oldu kimi öz aralarında fikir mübadiləsi eləyə bilərlər. Amma ümumilikdə bu xəstəliyin adı dəlik olmasına baxmayaraq, burada biz dəliyin ölçüsünə, yerləşmə yerinə görə, exokardiografik müayinə ilə qapaqlarda bir problem verib-vermədiyinə, boşluqlarda yükləmə yaradıb-yaratmadığına görə bunlar hər xəstəyə özəl yanaşma,
özel zamanlama ve müalicə taktikası fərqli seçilir. Bəzi deliklər inkişafın sürətli getdiyi 1 yaşa qədər də qapana bilər, bəzilərini isə 4-5 yaşa qədər qapanması üçün zaman verə bilərik. Burada təcili qapadılacaq deliklərlə, dərman müalicəsi ilə nəzarət altına ala biləcəyimiz və uşağın çəki alması üçün gözləyə biləcəyimiz deliklər vardır. Əgər uşaq gözəl qidalanırsa, uşaq həkimi tərəfindən inkişaf eləməsi üçün ekstra bir problemi yoxdursa, o zaman dərman müalicəsi ilə kontrol altına alaraq uşağın böyüməsi üçün zaman tanıyırıq. Doktor, bu deliklər hansılardır? Ana bətnində normada var olan deliklərdən biri də oval delik dediyimiz foramen ovalidir. Bu delik doğumdan sonra qapanması lazımdır. Qapanmaması patent foramen ovali, yəni qısaca PFO adlandırılır. Bu, 4 uşaqdan birində açıq da qala bilər. PFO-ları heç bir müalicə tələb etmədən sadəcə təqibdə saxlayırıq. Çox nadir hallarda miqren və beyin damarlarında tıxanma görülən xəstələrdə PDA-nın qapadılması müzakirə oluna bilər. Bir də qulaqçıqlar arasında ölçüsü 10 mm, 15 mm böyüklüyündə olan deliklər vardır ki, bunlar öz-özündən qapanmazlar. Burada nə baş verir? Ağciyərlərə normadan artıq qan getməsi nəticəsində ağciyərlərin yüklənməsinə və sıx-sıx ağciyər infeksiyası keçirməsinə səbəb olur. Bu, zamanla pulmonar hipertenziya dediyimiz ağciyər arteriyasında təzyiqin yüksəlməsinə səbəb olur və ürək çatışmazlığı ilə nəticələnir. Bu, xəstələrdə nəinki həyat keyfiyyətinə təsir edir, hətta həyatı təhlükə yarada bilər. Ona görə də bu xəstələrdə ASD-lərin qapadılması mütləq göstərişdir. Bir də orta ölçülü, ölçüsü 6 mm, 8 mm olan deliklər var ki, bunların da 20-25% qapanma şansları vardır. Adətən məktəb yaşına qədər bu xəstələri izləyirik. Ancaq baxdıq ki, məktəb yaşına çatıb bu deliklər qapanmayıb, o zaman məktəbə başlamadan öncə 4-6 yaşların arasında bunları da qapatma yolunu seçirik. Doktor, mədəciklər arası çəpər defekti deyilir. O necə? Hansı ki, onların müalicəsi nə zaman başlanılmalıdır və öz-özündən qapana bilərmi? Bəhs etdiyimiz bu iki delik, qulaqçıqlar arasındakı və PDA-lar normada ana bətnində olan deliklərdir. Mədəciklər arası çəpərdə isə ana bətnində heç bir delik olmamalıdır. Varsa, bu patoloji sayılır. Anadan gəlmə ürək qüsurlarının 40%-ni VSD-lər təşkil edir. Bunların bu qədər sıx görünməsinin səbəbi VSD-lərin yarısından çoxunun yanaşı anomaliyalarla birlikdə müşahidə etməsidir. VSD-lər mədəciklər arası çəpər zar hissəsindən və əzələ hissəsindən təşkil olunmuşdur. Əzələ hissəsində olan deliklərin böyük əksəriyyəti öz-özündən qapanırlar. Hətta ana bətnində bu deliklər aşkarlanırsa, doğuma yaxın muskulyar VSD-lərin qapanma şansları da olur. Bunlarda da qulaqçıqlar arası çəpərdə olduğu kimi ağciyərlərdə yüklənmə, ürək çatışmazlıqları əlamətləri olur ki, bu əlamətlər hiss olunduqda hansı yaşda olursa olsun VSD-lər qapadılmalıdır. Adətən VSD-lər yeni doğulmuş dövrdən sonra şikayət verməyə başlayır. Belə ki, ilk öncə uşaqlar yaxşı qidalanmasına baxmayaraq çəki almırlar. Əgər ayda 500 qramdan az çəki alırsa, qidalanarkən yorulursa, bu uşaqlara ilk öncə dərman müalicəsi başlayırıq. Biz hər zaman xəstələrimizə də deyirik ki, bizim başladığımız dərmanlar bu ürək çatışmazlığının qarşısını almaq və ürəkdəki yüklənməni aradan qaldırmaq üçündür. Hələ dünyada bu ürəkdəki bu ASD, BSD dediyimiz deliklərin qapanması üçün bir dərman yoxdur. Bizim bu başladığımız dərman müalicəsi ilə uşağın şikayətlərini nəzarət altına ala bilmiriksə, o zaman cərrahi qapatma üçün göstərişdir. Çox təşəkkür edirəm, doktor. Bugün vacib olan mövzulardan birindən danışdıq. Mən də təşəkkür edirəm. Çox sağ olun. Hər birinizə və uşaqlarınıza sağlam yaşamağı arzu edirəm. Siz isə sağlam olmağa çalışın. Görüşənə dək. Hələlik. İllərlə Türkiyədə çalışmış və təhsil almış uzman cərrah, mama-ginekoloq Aynürə Nəcəfəliyeva artıq Bakıda fəaliyyət göstərir. Hər evdən körpə səsi gəlsin deyərək, sonsuzluğun təkrarlanan inkişafdan qalmaları və müalicəsini aparır. Başqa ölkədə qazandığı təcrübəsi ilə ən çətin sayılan sonsuzluqları öz üzərinə götürərək bir çox ailəyə sevinç gətirib. Aynürə xanım qiymət baxımından da sizləri düşünərək dərman daxil 2800 manat endirim kampaniyası ilə davam etdirir. Ginekoloq eyni zamanda riskli hamiləliklərin təqibi, təbii doğuş, qeysəriyyə və bütün ginekoloji əməliyyatlar, sallanma və sidik qaçırma, vaginoplastika, mioma, polip, kista, polikstoz və başqa əməliyyatları da həyata keçirir. Aynürə xanımın peşəkarlıq fərqi əməliyyatları qapalı, vaginal, laparoskopik olaraq icra etməsidir. Ünvan: Bakı Ege Hospital. Əlaqə nömrəsi 050 970 97 49.